Salam əziz izləyicilər, bu videoda Hədəf Təhsil Şirkətinin 15 oktyabr 2023 tarixində keçirdiyi sınaq imtahanında 1-ci qrup 11-ci sinifə düşmüş kimya suallarını izah edəcəm. Amma izahları keçməzdən öncə oxuyan.az saytı haqqında sizə məlumat vermək istəyirəm. Belə bir sayt var, oxuyan.az. Bu saytda bəlkə də məlumatınız var, müxtəlif imtahanlar həm ödənişli, həm ödənişsiz şəkildə tapıb işləyə bilərsiniz. Burada mənim də bir səhifəm var. Kimya sizin üçün səhifəsi hazırladığım imtahanları paylaşmışam. Yenə də həm ödənişli, həm ödənişsiz şəkildə imtahanlar var və bu imtahanları siz də əldə edib işləyə bilərsiniz. İndi isə keçirəm testlərə. 61-də deyir ki, 20 qram XO3 birləşməsində 12 qram oksigen olduğunu bilərək kuprum 2X birləşməsində misin kütlə payını faizlə hesablayın. Aha. Deməli, 20 qram XO3-də 12 qram oksigen var. Yaxşı. Bəs 1 mol XO3-də nə qədər oksigen var? 3 mol oksigen var. 3-ü də oksigenin ayrına vuranda eləyir 48. Deməli, A qram XO3-də, yəni 1 qram 1 mol XO3-ü A qram götürsək, A qram XO3-də 48 qram oksigen var. Buradan A-nı tapırıq tənasüblə 80. Yəni XO3-ün MR-i nə qədərdir? 80-dir. 80-dən 48 çıxsaq, ayır X-i tapırıq. 80 çıx 48 bərabərdir 32-yə. İndi biz həm də ayır x-i tapandan sonra MR kuprum 2x-i tapa bilərik. Bu da misin ayrı məlumdur. 64 vur 2 128 plus 32 bərabərdir 160-a. Və buradan misin kütlə payını tapsaq, omega mis bərabərdir 128 qramı bölməliyik ümumi kütləyə 160-a. Faizə çevirəndə də cavab alınır 80%. C variantı doğru cavabdır. 62-yə baxaq. N-i müəyyən edin deyir. XO4 3 mənfidə A plus 32 elektron var. Aha, XN-də isə A sayda elektron var. N-i müəyyən edin deyir. Bu da 3 mənfi olmalıdır da. Hər halda 3 mənfi olacaq. Deməli, XO4 3 mənfi. Burada nə qədər elektron var? X elementinin elektron sayına ilə X götürsək, oksigendə 8 elektron var. 8-i 4-ə vuracam. 32. Üstünə də 3 gələcəm. Yəni x plus 35. Bu nəyə bərabərdir? A plus 32-yə. Hə, indi buradan. A nəyə bərabərdir onda? A bərabərdir x plus 3-ə. İndi xn-də x sayda proton var. Bəs nə qədər elektron var? A sayda elektron var. A-nı da tapmışıq x plus 3. Deməli, elektron protondan 3 vahid çoxdur. Bu da n bərabər olacaq mənfi 3-ə. D variantı doğru cavab olacaq. 63. 2 mol x maddəsi tam parçalandıqda 1 mol n2 6 qramda y maddəsi alınır. 6 qram. X-in molyar kütləsini deyir, müəyyən edin. Azotun ayrı 14-dür. Deməli, 1 mol azot 28 qramdır. Sağdakı kütlələrə, baxın, 28, 6, 34 qramdır sağda kütlə. Deməli, soldakı kütlə də 34 qramdır. Yəni, 2 mol X 34 qramdırsa, 1 mol X 17 qramdır. MR X bərabərdir 17-yə. Cavab S olacaq. 64. 2 mol hidrogen 1 mol oksigenlə reaksiyaya daxil olur. 2 mol su alınır. Plus 572 kilojoul enerji ayrılır. Deyir ki, tənliyə əsasən 143 kilojoul enerji ayrılarsa, reaksiyaya daxil olan oksigenin kütləsini qramla hesablayın. X qram yazıram oksigenin üstünə. Deməli, 1 mol oksigen reaksiyaya daxil olarsa, bu 32 qram deməkdir və nəticədə 572 kilojoul enerji ayrılır. Tənasüb nəticəsində x-i hesablayıb tapıram 8 qram, yəni B variantı doğru cavab olacaq.
65 x 3 müsbət. İonunun elektron sayı, yəni bunu aynan işarə eləsək ya da heç işarə eləməyək. 11 natrium müsbət iyonundakı elektronların sayından 9 vahid çoxdur. Natrium müsbətin 10 elektronu var. Burada da deməli 19 elektron olmalıdır. Yəni X-in proton sayı 22 imiş. Neytral X atomunun qısa elektron formulunu biz 22 proton 22 elektrona görə hesablayacağıq. 1s2 2s2 2p6 3s2 3p6 4s2 3d2 olacaq. 4s2 3d2d variantı doğru cavabdır. 66-da deyir ki, 11.2 litr S2H4-də ümumi nə qədər atom var? Baxın, S2H4, 2 karbon, 4 hidrogen, 6 Na atom var. 1 molunda, yəni 22.4 litrində 6 Na atom var. Bəs 11.2 litrində neçə Na atom var? Təbii ki, 3 Na. Na da 6.2 × 10^23-dür. 3-ü vuracam Na-ya. Cavab nə olacaq? 18.6 × 10^23 D variantı. 67. %25 mol SO2-dən söhbət gedir. Kütləsi 16 qramdır mı? SO2-nin emiri 64-dür. Yəni 1 mol SO2 64 qramdırsa, %25 mol SO2 neçə qram olacaq? Təbii ki, 16 qram olacaq. Birinci müddəa doğrudur. 2-yə baxaq. Normal şəraitdə 5.6 litr həcm tutur. Bəli, 1 molu əgər normal şəraitdə 22.4 litr həcm tutursa, deməli %25 molu nə qədər həcm tutur? Tənasüblə yenə tapırıq. 5.6 litr. Bu da doğru cavabdır. Üçüncüyə baxaq. 10.5 Na sayda oksigen atomu var. Görəsən doğrudurmu? 1 molunda 2 oksigen var. Yəni 2 Na sayda oksigen atomu var. Bəs %25 molunda neçə oksigen atomu var? Bu da 10.5 Na olacaq. 3 də doğrudur. Y variantı. 68 qrafikə əsasən X-in nisbə atom kütləsini deyir. Hesablayın. Hesablayaq. Baxın, qrafikdən görünür ki, 50 qram kalsium X2 birləşməsində 10 qram kalsium var. Amma kalsiumun ayrı 40-dır. Yaxşı, bəs neçə qram kalsium X2-də 1 mol kalsium var, yəni 40 qram kalsium var. Buradan X-i tapırıq 200, yəni MR kalsium X2 bərabərdir 200-ə. Buradan 40-ı çıxsam, belə eləyək, 40 plus 2x bərabərdir 200-ə, 2x 160-a, x da 80-ə bərabər olacaq. Yəni D variantı 68-in doğru cavabıdır. 69. Hansı qarışıqlarda karbon qazının kütlə payını artırdıqda qarışığın orta molyar kütləsi azalar? Aha. Hansı qarışıqda karbon qazının emiri digər qazın emirindən kiçikdirsə, həmin qarışıqda karbon qazını artırdıqda qarışığın orta molyar kütləsi azalar. Baxın, birinci qarışıqda C2H2 və karbon qazı. Birinin emiri 26-dır, birinin emiri 44-dür. Karbon qazını artırsaq, təbii ki, bu qarışığın orta molyar kütləsi artacaq, azalmayacaq. İkinci qarışıq C4H8 və karbon qazı. Yenə karbon qazının emiri 44-dür. C4H8 nə qədərdir? Bəs 56-dır. Hə, burada artıq karbon qazını artırdıqda qarışığın orta molyar kütləsi azalacaq. Çünki digər qazın emiri daha böyükdür. Üçüncü də C2H4 emiri 28-dir. Karbon qazı emiri 44-dür. Bəli, burada da yenə azalacaq. Üzr istəyirəm, azalmayacaq, artacaq. Çünki karbon qazının emiri daha böyükdür. Onu artırsaq, qarışığın orta molyar kütləsi də artar. Yalnız ki, doğrudur, D variantı. 70-də parçalanma reaksiyası soruşulur. Y variantı da çox düşünmürəm. Sol tərəfdə bir maddə var, sağda iki maddə varsa, deməli, parçalanma reaksiyasıdır. 71. X
Su qarışığını distille ilə ayırmaq olarsa, X hansı maddə ola bilər? Distille üsulu ilə bir-birində həll olan mayələrdən ibarət qarışıq ayrılır. Deməli, biz suda həll olan mayeni tapmalıyıq. O da etil spiritidir. Qum, xörək duzu, şəkər, kükürd, bunlar bərk haldadılar. Bizə nə lazım idi? Maye. Özü də suda həll olan maye. Onda 5 mol CH4-də neçə molekul var? İstənilən maddənin 1 molunda NA sayda molekul varsa, onda 5 molunda da təbii ki, onda 5 NA molekul olacaq. Yəni, 6 tam %2 vur 10 üstü 23-ün yarısı qədər. B variantı 3 tam %1 vur 10 üstü 23 doğru cavab olacaq. 73. X3 mənfi iyonundakı elektronların sayı X2 müsbət iyonundakı elektronların sayından neçə vahid çoxdur? X3 mənfi, X2 müsbət. Protonunu A qəbul eləsək, X3 mənfidə A plus 3 elektron var. X2 müsbətdə A çıx 2 elektron var. A plus 3-dən A çıx 2-ni çıxsaq, cavab 5 alacaq. 74 qısa elektron formulu verilmiş hansı element metaldır? Y variantında konfigurasiya D ilə bitir. Yəni, Y-də verilmiş element əlavə yarım qrup elementidir və əlavə yarım qrupda yerləşən bütün elementlər metaldır. Əsas yarım qrupda yerləşənlərin bəziləri metal, bəziləri qeyri-metaldır. A variantındakı element 7A yarım qrupunda yerləşir. B-dəki 6A-da yerləşir. C-dəki 5A-da yerləşir. D-dəki 8A-da yerləşir. Biz demişdik ki, 4A, 5A, 6A, 7A, 8A-dakı elementlərin çoxsu qeyri-metallardır. 1A, 2A və 3A-dakı elementlər isə metaldır. 1A-dan hidrogeni, 3A-dan boru çıxmaq şərti ilə. 75. Birləşmə SO2 və Natrium-2O2. Birləşmədə oksigenin oksidləşmə dərəcəsi A və B-dir. SO2-də oksigen mənfi 2-dir. Natrium-2O2 isə oksigenin mənfi 2 olmadığı saylı birləşmələrdən biridir. Burada oksigen mənfi 1 dərəcə göstərir. Ümumiyyətlə, oksigenin mənfi 2 dərəcə göstərmədiyi maddələri yadda saxlamaq lazımdır. Bunlar peroksidlərdir. Hidrogen peroksid, natrium peroksid, kalsium peroksid, baryum peroksid. Peroksidlərdə oksigen mənfi 1 dərəcə göstərir. Su peroksidlərdən kalium su peroksidi və onun dimerini yadda saxlamağımız kifayət edir. Testdə ilə bu maddələr düşür. Burada oksigen mənfi 2-də 1 dərəcə göstərir. Bir də fluoridlərdə oksigen müsbət dərəcə göstərir. Müsbət 1 və ya müsbət 2. Digər maddələrdə oksigeni mənfi 2 götürə bilərik. Rastımıza çıxacaq maddələrdə. Yəni, A mənfi 2-dir, B mənfi 1-dir. İndi B-ni müəyyən etməliyik. B bərabərdir A plus 1 deyə bilərik. Eləmi? Y variantı doğru cavabdır. 76-da verilmiş molekulda rabitələrin əmələ gəlməsində neçə hibridləşməmiş orbital iştirak edir? Karbohidrogenlərdə hibridləşməmiş orbitalı 2pi plus H düsturu ilə tapa bilərik. Pi rabitənin sayını 2-yə vuraq. Bizə verilən maddədə 1 pi rabitə var. 2 vur 1 plus. Hidrogenləri də toplasaq 8 hidrogen var. Cəm olacaq 10 hibridləşməmiş orbital. B variantı doğrudur. 77. Suda və hidroksonium iyonunda doğru ifadələri müəyyən etməliyik. Neytron sayıları bərabərdir. Baxaq. H2O, H3O müsbət. Hidrogenin neytronu yoxdur. Oksigendə də 8 neytron var. Deməli, hər ikisində neytron sayı bərabərdir. Bu müsbət sadəcə elektron sayına təsir edir. Neytrona, protona təsir etmir. 1 doğrudur. Elektron sayıları bərabərdir. Baxaq. Hidrogendə 1 elektron var. Bizdə də 2 hidrogen var. 2 vur 1, 2. Plus oksigendə 8 elektron var. Deməli, suda toplam 10 elektron var. Hidroksonium iyonunda 3 hidrogendən biri H müsbətdir. Yəni, hidroksonium iyonu əslində su vurulsun H müsbət deməkdir. H müsbətdə də elektron olmadığına görə, elə suda nə qədər elektron varsa, hidroksonium iyonunda da o qədər elektron var. Yəni, 10. Bu da doğrudur, bərabərdir. Proton sayıları isə müxtəlifdir. Baxaq, görüm.
Hidrojende 1 proton var. 2 hidrojende 2 proton olacak. Plus 8 beraber oldu 10'a. Hidroksiyon iyonunda ise 3 hidrojende 3 proton var. Plus oksijende 8 beraber oldu 11'e. Hakikaten de proton sayıları müxtəlifdir. 3'ü de doğru oldu. A variantı. 78'de deyir ki, heliuma göre nispi sıklığı 4'e beraber olan gazın 5.6 litrinin kütlesini gramla hesaplayın. Heliumun ayarı 4'tü. Heliuma göre nispi sıklığı 4 olan gazın özünün emeri olacak 4 vur 4. 16. Yani heliumdan 4 defa ağırdı. Bir de bunun 5.6 litrinin kütlesini hesaplayacağız. Emeri 16'dırsa bu 22.4 litrinin 16 gram olması mənasına gelir. 5.6 litre de beraber olacak 4 grama. Yani B variantı doğru cevap olacak. 79. X gram kalsiyumun oksigende yanması zamanı 70% çıkımla 39.2 gram kalsiyum oksidi alınmıştırsa X'i müəyyən edin. Kalsiyumu oksigende yandıraq alınsın. Kalsiyum oksid 2 mol 2 mol. İndi X gram kalsiyum götürsək 39.2 gram kalsiyum oksidi alınıb. Amma 70% çıxımla. Gəlin bu çıxım məsələsini aradan qaldıraq. 70% çıxımla 39.2 gram kalsiyum alınıbsa görəsən 100% çıxımla nə qədər kalsiyum oksidi alınacaqdır? Bunu hesablayaq. Aha, bu edir 56 gram. Yəni, heç bir itki olmasaydı, çıxım 100% olsaydı, alınacaqdı 56 gram kalsiyum oksid. İndi görəsən, X nəyə bərabərdir? Baxın, kalsiyum ayrı 40. 2 mol kalsiyum 80 gramdır. Kalsiyum oksidin emeri 56'dır. 2 mol kalsiyum oksid 112 gramdır. Deməli, 80 gram kalsiyumdan 112 gram kalsiyum oksidi alınırsa, X kalsiyumdan 56 gramda kalsiyum oksidi alınır. X'i tapsaq, X beraber olacaq 40 grama. Yəni, C variantı doğrudur. 80'de deyir ki, yalnız qeyri-polyar kovalent rabitəli birləşmələri müəyyən edin. Eyni qeyri-metallardan ibarət olan molekullarda yalnız qeyri-polyar kovalent rabitə olacaq. D variantı. 81. Dövrü sistem cədvəlinin bir hissəsi verilmişdir. X-in qısa elektron formulu 2s2,2p4 olarsa, Y-in qısa elektron formulunu müəyyən edin. Baxın, X-in formulu 2s2,2p4-dür. Buna əsasən deyirik ki, X 2-ci dövrdə və 6-cı qrupda yerləşir. 6A qrupunda. Deməli, Y bir dövr aşağıda, 3-cü dövrdədir. Qrupu da 4A-dır. 6A-dan 2 vahid solda. 3-cü dövr 4A-da yerləşən elementin konfigurasiyası 3S2, 3P2 ilə bitməlidir. 3-cü dövr və bunları toplayanda da 4 olmalıdır. Cavab B variantıdır. 82-də deyir ki, su ilə eyni cinsli qarışıq əmələ gətirən maddələri müəyyən edin. Suda həll olan maddələri götürəcəm. Sirkə turşusu ilə şəkər suda yaxşı həll olurlar. Deməli, eyni cinsli qarışıq əmələ gətirirlər. Cavab B variantı olacaq. 83. Birləşmələrin nisbi molekul kütlələri verilib. M çıx N fərqini hesablamalıyıq. Baxın, H3XO4-dən HXO3-ü çıxsaq, alt alta çıxsaq, 1 oksigen qalır, 2 hidrogen qalır. Suyun emeri qədər fərq var aralarında. Suyun emeri nə qədərdir? Bəs emer H2O bərabərdir. 2 vurulsun 1 plus 1 vur 16 bərabər olacaq 18-ə. Cavab 18-dir. 84-də qaz qarışığının miqdarı soruşulur. Karbon qazı 67.2 litrdir, yəni 3 moldur. Və etan 44.8 litrdir, yəni 2 moldur. Cavab 5 mol olacaq toplam. 85 deyir ki, verilmiş maddədə sigma rabitələrin sayı, rabitələrin ümumi sayının neçə faizini təşkil edir? Baxaq görüm. Sigma rabitə nə qədərdir? Karbonla karbon arasında sigma rabitə karbonların sayından bir vahid azdır. 3 dənədir. Karbonla hidrogen arasındakı sigma rabitə hidrogenin sayı qədərdir. Yəni 4 ədəd. Toplam 7 ədəd sigma var. Təbii ki, bilməliyik ki,
Hidrogen burada hidrogenle birleşmeyip sadece karbonla birleşip. Bir de pi rabitelerin sayı var 3 tane. 2 kattan biri pi'ydi, 3 kattan ikisi pi'ydi. Yani ümumi rabite 10 adetti. Biz de sigma rabitelerin neçe faiz olduğunu tapmalıyıksa 7'ini 10'a bölüp faize çevirecek. 70 faiz alınacak. 86. X, Y, Z küçük devre elementleri için hansı ifadeler doğrudur? Nüvesinin yükü en büyük olan Y'dir. Hayır, Z'in yükü daha çoktu. Yani protondan söhbət gedir. İonlaşma enerjisi en büyük olan X'dir. Bəli. Yukarıda sağdan olanın özür istedim. Yukarıda sağda olan elementin iyonlaşma enerjisi daha büyük olmalıdır. Redüksiyə ediciliyi en yüksek olan Y'dir. Bəli. Aşağı soldakının redüksiyə ediciliyi daha çoktu. Y ve Z'in valent elektronlarının sayı eynidir. Hayır. X ve Z'in valent elektron sayı eynidir. Eyni grupta olduklarına göre. Atom radyusu daha büyük olan Z'dir. Hayır. Soldan sağa atom radyusu azalır. Daha büyük olan Y'dir. 2 ve 3 doğru cevaplardı. 87'de basit, mürekkep ve müxtelif cinsli karışık maddeleri tapmalıyıq. Soda, natrium, karbonat olsa bu mürekkep maddedir. Grafit, karbondu, basit maddedir. Ozon, O3'dü, basit maddedir. Qum ve su karışıqdır. Özde müxtelif cinsli karışıqdır. Birbirinde həll olmurlar. Hava isə eyni cinsli karışıqdır. Heç birine aid deyil. 88. Artık geldik yazılı suallara. Reaksiyaya esasen beraber kütlede götürülmüş azot ve hidrojenin tam reaksiyasından 67.2 litre amonyak alınmıştır. Yani 3 mol. Artık kalan maddeni ve onun kütlesini müeyyen edin. Azot plus 3 mol hidrojen alınır 2 mol amonyak. Bizde 3 mol amonyak alınır. Yani 67.2 litre. 3 mol amonyak alınması için 1.5 mol azot, 4.5 mol hidrogen sərf olunmalıdır. Çünkü 2 mol amonyak alınanda 1 mol azot, 3 mol hidrogen sərf olunur. 1-3-2 nisbəti qorunmalıdır. İndi biz beraber kütlədə götürmüşük. Azotu da hidrogenidir. Baxın 1.5 mol azot 42 gramdır. 4.5 mol hidrogen isə 9 gramdır. Amma biz hər ikisini 42 gram götürmüşük. Belə olan halda azot bitəcək. Hidrogen isə 42 gramından cəmi 9 gramı sərf olunacaq. 33 gramı artıq qalacaq. Artıq qalan maddə hidrogendir. Onun kütləsi 33 gramdır. 89-a baxsaq. Deyir dövrü sistem cədvəlinə əsasən, əsas yarım qrup elementlərinin reduksiya edicilik qabiliyyətinin artma ardıcılığını və Z-in proton sayını müəyyən edin. Reduksiya edicilik soldan sağa azalır, yuxarıdan aşağı artır. Deməli, reduksiya ediciliyi ən az olan X-dir, sonra Z-dir, ən çox olan isə Y-dir. Reduksiya edicilik artma ardıcılığı bu cürdür. Z'in proton sayına qədərdir bəs. Baxın, Z 3-cü dövr 3-cü qrupda yerləşir. Yəni konfigurasiyası 3S2, 3P1 ilə bitir. Bir də bunun əvvəli var axı. 1S2, 2S2, 2P6, sonra 3S2, 3P1. Üstləri toplasaq 2, 4, 10, 12, 13 olacaq. Z'in proton sayı oldu 13. 90. Qaz qarışığındakı qazların həzm nisbəti 1 böl 1 olarsa, onda 2 mol X-in kütləsini və M-i müəyyən edin. Aha. CH4-ün M-i 16-dır. X-in M-i nə qədərdir ki, bunların 1 böl 1 nisbətində orta molyar kütləsi 30 olub. Deməli, 16 ilə x-in ədədi ortası 30-dur. Yəni x nəyə bərabərdir? 44-ə bərabərdir. Həqiqətən də 16 + 44 / 2 alınır 30. X-in
MR'ini tapdıq. Yazıram bura. MR X bərabərdir 44-ə. İkinci qarışıqda Y-ın MR'ini bilmirəm. Oksigenin MR'ini bilirəm. Oksigenin MR'i 32-dir. Y-ın MR'ini də elə Y götürsək. Y-la 32-nin ədədi ortası bu dəfə 30-a bərabərdir. Y 28 imiş. Yəni 28 plus 32 bölü 2 bərabərdir 30 alınır. MR Y-ı da tapdıq 28. Bizdən soruşur 10'da 2 mol X-ın kütləsi. Əgər 1 mol X 44 qramdırsa 10'da 2 mol X neçə qramı var? 8, 10'da 8 qramı var. Sualın cavablarından biri budur. Və M-i müəyyən etməliyik. Yəni X və Y-dan yaranan qarışığın 1 böl 1 nisbətində orta molyar kütləsi. 44 plus, gəlin bura M orta yazaq. 44 plus 28 MR-ləri toplayıb bölürəm 2-yə. Bu da neçə eləyir? 72 böl 2 bərabərdir. 36 qram böl mol olacaq. İkinci cavab da 36. Beləliklə, bütün sualları izah etdim. Növbəti videolarda görüşənə dək. İzahları bəyəndinizsə kanala abunə olun, zəhmət olmasa bəyən butonuna toxunun, fikirlərinizi də rəy bölməsinə yazın. Hələlik, görüşənə dək.